Situasiya nömrə 14. 40% A məhlulu ilə eyni növ 55% B məhlulundan müxtəlif qarışıqlar hazırlanmalıdır. 40-cı çalışmanın tələbi budur. A məhlulu ilə B məhlulun hər ikisinin qarışığından alına bilən məhlulların faizlərinin tam qiymətləri üçün medianı tapın deyir. Nəzərə alsaq ki, A məhlulu bizdə 40% idi. B məhlulu isə 55% idi. Bunların qarışığından nə 40, nə 55 və sözü 40-dan aşağı, 55-dən də yuxarı alına bilməz. Alınsa, 40 ilə 55-in arasındakı qiymətlər alına bilər. Yəni, 41, 42, 43 və s. və ilaxır son olaraq 54% alına bilər. Buradakı ədədləri saymış olsaq, oturub bir-bir saymağa bilirsiniz, ehtiyacımız yoxdur. Hər iki uç sayılır, onda böyükdən kiçik çıxıb, birində üzərinə gəldik. 14 ədədimiz var burada. Ədədlərin sayı gördüyünüz kimi cüt sayıdadır. Biz də bilik, medianı tapmaq üçün statistika mövzusundan bilirik bunu. Ardıcıl düzmək lazımdır onları, istər artan sırada, istər azalan sırada, fərq eləmir. Və tək sayıdadırsa ortadakı ədəd demək lazımdır, median olaraq. Yox, cüt sayıdadırsa əgər, ortadakı iki ədədin cəminin yarısı. Yəni, ortadakı iki ədədin ədəd ortasını demək lazımdır. Nəzərə alsaq ki, burada 14 ədəd var, 7 ədəd buradan, 7 ədəd də buradan olmalıdır. Onda burada 41-dən başlasa 7 ədəd, yəqin 47 ilə 48-ə düşəcək, ortada bu ikisinə düşəcək və onların cəminin yarısı. Bu da 47, tam 10-da 5 verər bizə. Yəni, bədə yaxda bilirsiniz ki, oturub güman eləmək əvəzində, misal üçün, oturub bir-bir deyə bilərsiniz, 41, 42, 43, 44, 45, belə. Sayardınız 7-ci və 8-ci ədədlərdir. Onları götürərdiniz və s. Bu qarışıqlardan alına bilən faizlərin tam qiymətlərindən biri seçilir. Seçilən ədədin 6-ya bölünən ədəd olması ehtimalını təxmin edir. Biz bayaqlar artıq qeyd elədik ki, 14 ədəd var orada, tam ədədlər nəzərdə tutub, sözsüz ki. Deməli, burada seçilən ədədin 6-ya bölünən olması. Bizdə başlamışdı 41-dən. 41 6-ya bölünmür, amma 42 artıq 6-ya bölünür. Bunda 42 ola bilər və 6-ya bölünməkdən söhbət gedirsə, bilirsiniz, ədəd silsilə prinsipinə görə üzərinə 6 gələ-gələ gedilməlidir bu şəkildə. 48 ola bilər. Bir də 6 gəlsək, 54 ola bilər. 54-dən yuxarı artıq ola bilməz, çünki sonuncu faizimiz yadınızdadırsa tam ədəd olaraq 54 idi. Deməli, onda beləşir ki, 14-dən 3 ehtimalımız var. Hər iki məhlulu qarışdırdıqdan sonra alınan yeni məhlul 45%-lı 40 litr olarsa, A məhlulun miqdarını tapın. Bənzəsə düsturumuz var. M1, P1 plus M2, P2. Bölünsün M1 plus M2. Bu, bizə bilirsiniz ki, faizi, qarışığın, alınan qarışığın faizini göstərən düsturumuzdur. M bildiyiniz kimi, burada massa sözün baş hərfləridir, percent, procent sözün baş hərfidir. Burada kütlədir, faizdir, vururuq, hesablayırıq. Deməli, bu prinsiplə yanaşsaq məsələyə, onda belə çıxır ki, biz hal-hazırda bunu yazmalıyıq. 2. 40%-lı A məhluludur. A, vuraq 40. B, 55%-ladır. Ancaq bunların kütlələrinin cəmi bərabərdir. Dediyinə görə 45 eləməlidir. Yerəyəm üçün biz A plus B-nin qiymətini bilirik. 40 litrdir. Çünki özü dedik, 40 litr bir məhlul alınar. Bu ikisinin cəmi bu qədərdir. Ancaq hal-hazırda bu şəkildə müəyyən bir çevrim aparaq. Sonra qaydaraq. 40A, 55B bərabərdir. 45A, 45B. A-nı sağa keçirirəm, solda yazıram 5A. 45-i sola gətirirəm, sağa yazıram 10B. Ətrə bölsəm, A bərabər 2B imiş. Və biz artıq qeyd elədik ki, biz bilirik ki, alınan məhlulun miqdarı nə qədərdir? Alınan məhlulun miqdarı bu ikisinin cəmi qədər və 40 litrdir. A-nın əvəzinə 2B qoysaq, onda B bərabər imiş 40 bölək 3. A məhlulunu soruşur bizdən, onda 80 bölək 3. Çünki gördüyünüz kimi A 2B-yə bərabərdir. 80-də 3-ə bölsək, 26 dəfə gələr, 2-dən qalıq qalar.